Əməkdar artist Nigar Qaragözova yeni açıqlaması ilə diqqət çəkib. Xəbər zamanı xəbər verir ki, Mətbəxin Ağası proqramında qonaq olan xanəndə, hərbiçi həyat yoldaşından danışıb, daha sonra isə bir daha efirə çıxmayacağını bildirib. Azərbaycan qadınları çox dözümlüdür, güclüdür, səbirlidir. Ailə üçün çox fədakardılar. Biz hər şeyimizi ailəmiz üçün fəda edəcək qədər qürurlu Azərbaycan xanımlarıyıq. Düzdür, mənim üçün bu seçim çox çətin oldu. Bir müddət söz-söhbətə səbəb oldu. Həqiqətən bir yaradıcı, incəsənət adamı üçün çox çətindir. Çünki bir tərəfdə sənət, bir tərəfdə isə ailənin yanında olmalısan. Tədricən biraz sənətdən uzaqlaşmağa başlayırsan. Məsələn, həyat yoldaşım xidmətə gedəcək. Bu mənim son efirimdir. O gəlməyənə qədər efirə çıxa bilmərəm. Sağ salamat qayıtsın, üzüm gülsün. Xatırladaq ki, Nigar Şabanova, hərbiçi Xəyyam Qaragözovla ailə həyatı qurub.